Hər vaxtınız xeyirli olsun. Xırdalan şəhərində, tam mərkəzdə, 2 və 9 saylı məktəbin tam yaxınlığında 2 otaqlı həyət evimizi çəkib təqdim edirəm. Evimiz düz mərkəzdə, Humanitar İqtisadi Kollecin yanında. Araz marketdir, hamısı fəaliyyət göstərir. Yəni marketlər də evin yaxınlığındadır. 2 otaqlı, əşyalı belə bir evimiz satışa çıxarılıb, həyət evimiz. Və burada əşyalarla bir yerdə satılır. Kondisioner, stol, üstü hamısı qalacaq. Bura oldu zal hissəmiz. Burada gördüyünüz əşyalar qalacaq. Giriş qapısı buradır, sanitar qoşağı burada. Ev yaşayışlı ev olub, hazırda satışa çıxarılıb. Mətbəxinə qədər evim var. Qiymət də çox münasibdir. Az təminatlı ailələr üçün, büdcəsi az olan ailələr üçün münasib bir qiymətdir. Belə bir geniş mətbəxi də var. Gördüyünüz bütün elektronika da daxildir. Bax burada yataq dəstidir. Pəncərələrin qarşısı açıqdır hamısı. Qiymət 55 min manata. Real alıcı olursa ev sahibi ilə danışma olur. Çox cüzi endirim olunacaq. Çünki ev tamamilə mərkəzə yerləşir. Kanalımıza abunə olun, videonu bəyənin. Xırdalan şəhərindən. Sağ olun, minnətdarım izlədiyiniz üçün.